Deməli, arxitekturada etdiyimiz xətalardan biri nədir? Dedik ki, burada image var, düzdür? İmeci bu formada qoyursunuz. Amma bu image əslində bir dənə A teqinin içində olmalıdır ki, bu image, yəni həmən o ox işarəsinə, hansı ki ox işarəsi var idi sizdə geriyə doğru, həmən o ox işarəsinə klik etməyiniz lazım olacaq. Deməli, baxın, burada çəkirəm. Bu bizim ümumi proyektimizdir. Aydın mı? Model belə olmalıdır. Header, tamam, yəni yuxarı hissə. Yuxarı hissənin içərisində bir dənə burada A teqin. A teqinin də içərisinə imeci vermiş. İmec veririk. Yəni bu imec aslında A teqinin içinə daxil olmalıdır. Aydın mı? Başa Evet. düşdünüz? Yəni bunun çölündə bir dənə A qoyulmalıdır ki, üzərinə klik eləyə bilək. Tamam mı? Okey? Tamam. Sonra bu left-dir də, yəni sol tərəfdir bu. Okey mi? Bir də Evet. var sağ tərəf. Sağ tərəf özü nədir? Sağ tərəf şəkil alır. Deməli, sağ tərəf özü bir dənə imec götürür içəriyə. Sonra H3 və H4 deyə adları qoymuşsunuz. Düzdür mü? Evet. Doğrudur. Okey, əla, süper. Deməli, imec H3 və H4-ləri qoyduq. Bu yerləşdi. Buranı düz qurmuşsunuz prinsipcə. İndi dizayna baxacaq. CSS-nə hələ girmirəm. Hələ modelindən danışırıq. Tamam? Okey. Sonra nə edirik? Siz bir dənə bura logo qoymuşsunuz divin içinə. Düzdür mü? Yəqin ki, o proyektin belə deyə də şəklidir. Düzdür? Bunu divin içinə qoymağa gərək yoxdur. Bunu şəkillə, artıq imeclə qoymalısınız. Burada div verib sizə, baxın buradakı. Bura bir dənə section qoyursunuz. Aydın mı? Section içərisində bir dənə nə qoyursunuz? İmec qoyursunuz. Divə ehtiyac yoxdur. Tamam mı? Ama klas kimi verirse o CSS Klas verilir. ihtiyacı yoxdur. Elə bir dənə image verirsəz, logo adı. Klas verə bilərsiniz. Onunla işimiz yoxdur. Əsas məsələ bir dənə ora logo adlı klas verməyimizdir. Yəni, image daha doğrusu, şəkil. Çünki o logodur. Şəkil. Sections Logolar nədir? hatta Şəkil. böyle image kimi elemeliydim. Bəli, section içərisində image eləməliydiniz. Aydındır. Və birbaşa ora lazım olan şəkili yerləşdirməliydiniz. Okey? CSS'de daha çok üstünlük verim şekli Bəli, oradan. CSS-ə vermisiniz, amma yeri var da. Hər birinin öz yeri var. Aydındır mı? Hər şeyi elə CSS-in üstünə atmaq olmaz. Ama Aydındır? belə bir sual verim. Buyurun. İmecləri background'ı məsələn okey CSS-də veririk. Məsələn Bəli. background şəkili. Yerdə qalan bütün şəkillərin hamısını HTML-in içində mi yazmalıyıq? Təbii ki, bəli, baxırıq. Əgər bu şəkil, Mən məsələn... elə bildim hamısını CSS-də mən istifadə eləməliyəm. Xeyr, xeyr, Məsələn xeyr. dərsdə şey. Ha, mən o çay yoxsa play image-in içində versəm müasirdir. Sonradan Play sildim. imajın içində verməliydiniz əslində. Play özü A teqidir. Baxın, burada buttonlar yoxdur. Bu proqramda button yoxdur. Bu proqramda hamısı A teqləridir. Yəni, bu buttonlar da əslində burada, yəni, ehtiyac yoxdur. Çünki niyə? Səbəbini deyim. Çünki bunlar A teqidir. Aydındır mı? Yəni, buna vuranda tutaq ki, menüyə getməlidir. Buna vuranda səsini azaltmalıdır. Buna vuranda nəsə başqa bir şey eləməlidir. İzah eləyə bildim? Ha. Yəni, bir sözlə, bunlar A Demek ki teqidir. bunları batından götürün diye. Button'dan da eləyə bilərsiniz. Baxın, yox, bir şey var. Button teqlərimiz əslində button'larımız düymələrdir ya işte ona. Düymələr məqsədinə görə dəyişə bilir. Biz bunun üzərinə klik eləyəndə hansısa bir səhifə açılmalıdır, düzdür mü? Aydındır. O səhifəni siz iki səhifə arasında keçiddən söhbət gedir. Əslində burada button da var. İndi mən dizaynı indi baxdım. İndi bir dəqiqə paylaşaram sizlə, göstərəcəm. Bir dən bu seksiyonu keçək. Bu seksiyonu anladınız mı? İmeci olduğu. Bu imeci anladıq. Okey. Sonra gəlir footer hissə. Footer'ın içərisində bir dənə play qoyuruq. Play heç A'dır. A'nın içərisində də bir dənə şəkil. Play şəkli qoymuşuq. Okey. Tamam. Bunu başa Bəli. O A'dır. A'nın içində play şəkli. Bir də aşağıda navigator var. Navigatorun içərisində bir dənə açım proqramı deyəcəm. Orada hansılar A'dır, hansılar button'dır. Mən bunu yox. O bir sizə dizayn göndərmişdim. Ha, dizaynı. Bu siz yığdığınızdır. Dizaynı açın. Aha, bəli. Bu dizayn da bir dənə fikir verin. Baxın, bu səhifələr arası keçiddir. Bu. Baxın bu. Səhifələr arası keçiddir. Yəni menyunu menu sayfasında. Yok menu değil. Bu rating. Mənim de ratingdir. Menüymüş bu. Bu button. Birinci bakın bu button. Okey mi? ne? Muted. Yani sesi almaq da button'dır. Çünkü JavaScript işe düşecek. Ama rating cədvəli A'dır. Yani üzerine vuranda rating cədvəlini açacak. Aydın mı? Bu nədir? A'dır. Okey. Sonra bu nədir?
Klik eləyəndə nə baş verəcək? Bizi atmalıdır ki, Play Store-dan get bəyən. Deməli, link var da. Bizi klik eləyəndə Play Store atmalıdır. Bunlar hamısı linkdir. Bəli, linkdir. Və bir də bu nə var? Bir də download bölməsidir. Bu da yəqin ki, bizim əlavə proqramlarımızı, yəni bundan başqa yazdığımız proqramları yükləməsi üçündür müştərinin. Bu da linkdir. Deməli, burada əslində bir və iki dənə button, üç dənə link var. Aydındır. Başa düşdünüzmü? Okey. Yəni burada indi fikir verəndə məntiqlə bu cür olur. Deməli, bir dənə təzədən baxaq. Yuxarı hissədə bir dənə header. Açım. Header. Sol tərəf içərisində bir dənə A tagi, A-nın içinə image. Sağ tərəf, sağ tərəfdə şəkil. Aydındırmı? Sonra burada istəsəz divin içinə də bunları qoya bilərsiniz bu arada. Baxın bunu. İkisini divin içine koyup divin içine H3 ve diğerini koyabilirsiniz. Yani bununla işim yoktu da sizin öhdəvizə bırakıram. Mən olsam ki belə eləyərəm. Aydın da. Sonra logo. Logonu bir dana section içine koyaram. Bu logonu bir dakika. Buna bir dana section koyaram. Section içerisinde logonu yerleştirirəm image olarak. Sonra footer'u koyaram. Aydın da mı? Footer'un içine bir dana yeniden aynen play koyaram. Navigator'u koyaram. Navigatorun içərisində 1, 2 dənə button, 3 dənə dənə A, href, yəni link qoyaram, linkin içində də şəkillərimi qoyaram. Elə bir, proqramdakı düymələrin və yaxud da görünüşün nəyə xidmət etdiyinə görə tek seçirəm. Aydındır mı? Başa düşdünüz? Xidmət etdiyi funksionallığa görə tekləri seçirəm. Okey? Başa düşdünüz mü? Tamam, belə. Bunu anladınız mı? Aha, anladım. Ne sual var? Yox, hayır. Kodlama tərəfində etdiyimiz bir dənə kiçik bir şey var. Onu da göstereyim. Açın kodlağı. CSS tərəfində daha doğrusu. CSS tərəfində yox, UI. Öz proqramımızın UI-ni açın. Özünüz için. De burada baxın. Bu adlar qarşı-qarşıya çıxıb. Görürsünüz mü? Görürsünüz. Aslında ilk bir defa gah karşı alt alta düştü. Yer çatma meselesini gördü. Ekran kısırında alt alta düşür, düzdü. Ona göre... Ben bunu mesela monitora köçürende tamamıyla farklı görüntü olur. Kompüterime keçirende tamamıyla farklı. Ekran ekranın ölçüsüne göre düzdü mü? Ölçülendirmeni necə vermişsiniz? Minimum, maksimum ölçülerden istifadə edibsiniz? Hayır. Baxın, problem ondadır. Minimum, maksimum ölçülərdən istifadə etməyimiz lazımdır. Onu indi belə deyək, necə eləyirik? Yəni, maksimal olaraq bura qədər şişsin. Minimal olaraq bura qədər şişsin. Baxın, bu kimi nəzarətlər eləmək lazımdır. Anla, bir de məsələn, monitorda böyüyür. Monitor, ona göre burada şey elədim. Yox, yani. Onu o cür eləmirlər heç vaxtı. Bunu belə deyək de, indi bugünkü gün üçün sizin bunu etməyinizi yəni heç şey eləmirəm. Yəni problem deyil. Bunu bugünləri sizdən belə deyək de, gözləmirəm. Çünki nəyə görə o responsiv dizayn məsələsi. Əsas mənə birinci bu dizaynı yığmağınızdır. Amma məsələ nədir? Bu kimi hallar var. O deyir sizi böyük ekranda fərqli görsənir, kiçik ekranda fərqli. Baxın, əsas məsələ buradadır ki, siz həmən o böyük ekranda deyil sizə fərqli görsən, kiçik ekranda fərqli görsən. Onun minimum və maksimum width, height, baxın, bunlarla nəzarətdə saxlamalısınız. Yəni, ən çox bura qədər, ən az bura qədər, belə deyək də, şişsin və yaxud da böyüsün və s. və ilə axır. Aydın da, tamam. Okey, bir dənə indi baxaq görək bu hissiyə. Baxın, bunu anladınız mı? Bunu mən olsam nə edərəm? Bir dənə şəkil qoyaram, bura bir dənə div qoyaram, yuxarıya H3, aşağıya tutaq ki, bu 100 var, 1000 var, onu qoyaram. Aydın da? Okey, bir dənə açın, o görə yuxarı niyə qalxmır? Deməli, nədir o? O, header'dir, da düzdür mü? Header, margin top 10 piksel. Okey, body veribsiz, body'ya URL veribsiz, tamam. Margin top vermişsiniz hidra, tələsmin. Hidrin içərisindəki divə də margin top veribsiniz. Artıq 20 piksel aşağıya düşüb. Ona görə. Bunlar həmişə istəkarı. Alın kommentoları, bəli, təbii ki. Bunu silin, onu da silin. Birini komment alın, silməyin. Çalışın, silməyin, komment alasınız. Okay, bunu alın onda. Aha.
Bir dənə yoxlayın görək. Təşkil olmadı. Onda belə edirik. İndi nə edirsiniz? Hidra bir dənə background color verin görək hələ necə qalır? Bəlkə nəsə yolunda getmir. Ümumiyyətlə background color'la işləmişsiniz heç? Verdim aha, background color verdim. Görək necə qalır? Bunu ölçü falan verək də. Siz ya çox böyük etmə diyor. Ölçü məsələsi deyil. Hidrivız oradadır, ekrandadır. Görsənmir. Fikir verirsiniz mi? Aha, deməli bir şey, məsələ burasındadır. Ya siz yeni proyekt açmamışsınız. Ya siz yeni proyekt açmamışsınız. Ya da ki, orada alternativ nəsə bir şeylər var ki, hansı ki o sizin proyekti vurur. Bir də nə? Belə eləyə, rekordu saxlayaq istəyirsiniz. Yox, rekordu saxlamaq elə. Siz bu proyekti bir dənə yaddaşa verib, kontrol S eləyin. Buranı da kontrol S eləyin, buranı da. Elə deyiz. İndi buranı bir dənə sağ klik eləyin. Live serverini açın buranı. Live server. Live server. Açaq görək. Open with live server. Aynı. Okey, birini bağlayın bunu. Yolunda getməyən bir şey var. O görsünüz, sizin heç proyektin background'unu tam götürmür. Okey. Burada bir məsələ var. O rəngi dəyişin. Da ağ rəng vermiş. Sonra bir dənə başqa rəng verin. Red falan bir şeylər verin. Okey. Strukturda nəsə xəta var. Yaddaşa verək. Bir dənə baxaq görək. Yox. Yolunda getmən bir şey var. Düşün aşağı. Scroll seçin aşağı. Scroll yavaş yavaş aşağı çəkin. Görək elə orada nə kodlar yazmışsınız. Header. Header'in içərisindəki lif. Scroll. Scroll aşağı çəkin. Yəni scroll baxın burada. Deyircək var orada. Footer var. Footer'in içərisindəki play var. Play anı. Aha. Ya çəkin aşağı scroll yavaş. Okay. Navigator. Bir məsələ var burada. Bu sözü hələ dəyişin, görək vəb şey götürür mü dəyişiklikləri? Sözü dəyişin hələ. Dəyişdi. Bəs niyə bu götürməz? Tamam, bir dəqiqə kodlara baxıq indi. HTML bağlayayım, sadəcə CSS açıyorum. Ben səbirlənim. Hidir. Qalxın yuxarı. Scroll qaldırın yuxarı. Hidir. Left. Flat left vermişsiniz ona. Flat right vermişsiniz. Doğrudur mu? Doğrudur. Evet. Əvvəl birinci başqa şəkilləndi. Onda background belə vermişdim. Bir şey yanlışdır. Bir şeylər yanlış gedir. Baxın. Burada nəyisə yanlış eləmişsiniz. Onu tapa bilmirəm. Görə bilmirəm ki, nədir toxunan. Gəlin belə eləyə. Bir dəqiqə. Rekordu saxlayayım. Demən göz yazdırım mı? Deməli, bayaqçı problem nə idi? İzah eləyin. Niyə çıxmırdı? Bəli, İndi bəli. Çıxdı. Bizdən heyt verməmişdi. Bəli, viz və heyt. Ümumiyyətlə, ana komponentlərə həmişə viz və heyt verilir. Aydın da... Yəni, açılan kimi, baxın, 3 komponent həmişə verilir. Viz, heyt, background, color. Sonradan lazım olunan şey silinir. Aydındır. Bakayım. Tamam. Bu getdi. İndi sonra bir də background color'a nə verdiyiz? Background size-a nə verdiyiz? Cover verdiyiz. Düzdür mü? O da ekranın tam yerləşməsi üçündür. Bunu niyə deyirəm? Sizin özünüz sonradan baxanda nə inədiyiz? Çünki bayaq çəkməmişdi. Nə inədiyim sualın cavabını biləsiz deyirəm. Okey. İndi sonra nə var? Davam edin. Futurumuzun içində div klasımız play var. Aha, bəli, görək elə. Play image vermişik. İndi bir şey deyim. Hanı bunun şəkili? Şəkili hanı? Özünlük ölçüsü hanı bunun? Buna size verdim. Yox, size arxa fonun şəkilidir. Təsəvvür edin, siz boxa ölçü verməmişsiniz, amma bunun arxa fonuna şəkil veribsiniz. Aydın da mı? Bu boxa bir ölçü verin, o çıxsın da ora ekranda, sonra da...
Belə bir Futurdan şeydir. söhbət getmir, play'dən söhbət gedir. Play'e bir dənə ölçü vereyim, viz fahayt. Aslında bunu mesela necə fikirləşdim? Keçən səfər dediniz ki, background size verəndə bu onu kaplayıb. Background size verəndə okeydir. Amma bunun özünü, ölçüsü nə qədərdirsə onu tutur da. Məsələ odur. Okay. İzah eləyə bildim mi? Amma bunun siz özünü ölçü verməmişsiniz. İçərisində təsəvvür eləyin belə deyək də. Divar yoxdur. Divarın uzunluğu, hündürlüyü yoxdur, amma aboy alıb evə qoymuşsunuz. O aboy divarda, yəni necə görsənər, məsələ odur. Birinci bir divarın uzunluğun, hündürlüyü, yəni divarı inşa eləyin, sonradan həmən obyekt ora qoyun. Aydın da, başa düşdünüz mü? Okey. Align center verin Align yoxdur. Center, xeyr, background position. Background position, yəni. Background-ı mərkəziyyətmək istəyirsinizsə, background position-dan istifadə etməlisiniz. Center, düzdür mü? Bəli. Yoxluyun görə. Background getdi mərkəzi. İndi play mərkəzi yatırmalısınız. Play mərkəzi yatırmaq üçün ne inəməlisiniz? Play align center. Play align center yox. Margin left auto, margin right auto. Niyə? Çünki div blok tipli tegdir. Blok tipli tegləri mərkəzi sıxmaq üçün align-dan yox. Margin left və margin right-dan istifadə edirlər. Aydın da? Okey. Yaddaşa verək. Gəldi mi? İndi mərcun top verərsiniz, biraz sürüşər aşağı. Ondan da daha işimiz yoxdur. Aydın da. Başqa nədə problem? Amma bilirsiniz də, bunu dediyimiz kimi ATG-nin içinə qoymalı olacaqsınız. Aydın da. Tamam. Eləcəm. Yəni onu videonun əvvəlində izah elədiyimiz struktura uyğun formada yığmalıyız. Başqa nədir? Başka hiç. Şimdi mesela bir şey de, ben dediniz de mesela image'i bura vermek olur. Mesela ben hamsını CSS'de eləmək istesem, demek ki hamsını yok. Mesela o değil. Bakın, tag'lar düzgün seçilməlidir. Yok. Biz dedi ya, biz görünüşü istəmirik. Eğer görünüşü istəsəydik, nə gərək var? Elə hamsını divlə yığardıq da. Biz nə demişik? Tag'lar nə üçündür? Ötən dərsimizdə də biraz təkrar elədik. Teqlər nə üçündür? Skeleti qurmaq üçün, düzdür mü? Doğrudur. İntəsəvr eləyin, bir insan skeleti qururuq. Hər tərəfini, bütün skeleti sərt sümükdən eləyirik. Amma bəzi yerlər var, orada qığırdaqlar var, bəzi yerlər var, orada tutaq ki də, məsəl üçün, incə, belə deyək də, indi materiallardan istifadə olunub, yəni belə deyək də, tutaq ki, qolda, məsəl üçün, damarları da təsəvvür eləyin, sümükdən yığmağa çalışırsınız. İzah edə bildim mi? Yəni, hər şey sümükdən. Necə, doğru olarmı? Onda, məsələn, bir struktur belə başa düşdüm ki, məsələn, bir şəkilin üzərində izah edeyim. CSS-də background image sadəcə CSS-də verək. Bəli. Yerdə qalan hər şey, məsələn, butonları CSS-də verə bilərik. Okay. Butonları istəsək CSS-də verə bilərsiniz. Amma burada hər şey buton deyil. Yaxşı, şəkilə bir dən baxın. Baxın, bu play düyməsi bizi oyun səhifəsinə atacaq. Deməli, üzərinə klik eləyəndə bizi harası atacaqsa, bu nə duje? Button. Linkdir. Linkdir. Link. Sonra, bu klik eləyəndə bizə sağ tərəfdən bir dənə menü açacaq tutaq ki. Deməli, bu nədir? Button-dır. Aydın, yəni, bir sözlə, başqa səhifəyə gedirsə linkdir, başqa səhifəyə getmirsə button-dır. Məsələn, səsə klik eləyəndə oyunun səsini bağlayacaq. Bu da button-dır. Button-dır. Aydın, amma bura klik eləyəndə bizi rating səhifəsini atacaq. Linkdir. Deməli, linkdir. Buna klik eləyəndə bizi Play Store-a atacaq, deyəcək, bizi like elə. Deməli, bu nədir? Link. Bu da linkdir. Buna klik eləyəndə deyəcək ki, bizim başqa proqramlarımızı yüklə. Deməli, bu nədir? Linkdir. Linkdir. Xeyr, button deyil. Linkdir. Başqa səhifəyə yüklə. Dedi, yaxı, Play Store-a atacaq. Baxın, Play Store-a yönləndirəcək. Deməli, bu linkdir. Aydın da struktur olaraq buna belə baxılır. Bu nədir? Divlə qoymuşsunuz. Amma əslində div olmalı deyil. Bu sadəcə şəkildir, logodur. Aydın da mı? Deməli, bunu şəkil olaraq verməyimiz daha məqsəd uyğundur. Okey? Niyə divlə verib ona əlavə background verəsiniz? Hazır CRC, image CRC var da, ondan niyə verməyəsiniz ki? Aydın da? Okey? Bunu klasla vermişəm, burada eləmişəm. O yanlışdır. Yəni, ora birbaşa image CRC versəz, daha yaxşı olar. Yerdə qalan image-lərin hamısını HTML içində verməli. Yəni, baxırıq, bir sözlə baxırıq. Əgər verilən komponent
Hər hansı bir funksionallıq yerinə yetirirsə, onu HTML-lə veririk. Yox, orada sadəcə görüntü olaraq bizim nəyəsə ehtiyacımız varsa, onu nə edirik? CSS-lə edirik. Və bu verdik zamanla proyektlərdən formalaşacaq sizdə. Okey mi? Okey. Belə. Bu proyektlə bağlı nə sual var mı? Yox, bu onda hazırdır. Bu hazır, yox, tam hazır deyil. Baxın, əsas məsələ nədir? Əsas məsələ bu adların alt-alta düşməsi. Bunu ötən dərsimizdə eləmişik, eyni məsələnin. Baxın, biraz bunu səliqəyə salmaq lazımdır. Bir də maksimal və minimal ekran məsələsi var. Baxın, bu, burada qoyduz, okeydir, bundan işim yoxdur. Bunu biraz heç olmasa qabaqdan başladın. Baxın, arada məsafə var, axı, məsələn, bunda var, bunda yoxdur, görürsünüz. Fikir verirsiniz birində. İkisi de eyni, o niye gelmeyebdi? Baxın, məsələ arasındadır. Deməli, bir şeyler yolunda getmir. Nəysə yanlış eləmişsiniz, aydınlı mı? Hidra gelin. Hidra, xeyr. Left and right'dan işimiz yoxdur, hidra. Hidra margin left auto, margin right auto verməyimiz lazımdır ki, hidr mərkəzə gəlsin. Birinci bu. Aydınlı mı? Bu toxunuşları eləmək lazımdır proyektdə. Okey. Sonra başqa yaddaşa verin görək. Bu belə, mərkəzə düşdü. Bunu biraz yuxarıdan aşağıya salmağınızı tövsiyə edirəm, amma istəsəz eləməzsiniz, onunla da işim yoxdur. Yəni, mən bir şey demirəm. Yəni, istəyirsiniz, salmayın onu aşağıya. O problem deyil. Açın görək, tamam. Sonra nədir? Baxın, buradakı şəkil. Şəkil burada olmalıdır. Ad yuxarıda, aşağıda da, məsəl üçün, xallar. Aydındır mı? Baxın, onu düzəltməyiniz lazımdır. Okey? Right. Right, hanı? Right'ın içərisində image veribsiz. Bu yanlışdır. Right'ın içərisindəki imagedəki, baxın, bu ikisini alın komentə. 35 ilə 30-42-ni alın komentə. Buradakı 35, CSS. Bəli. Float right'ı. Aha. Onu getdi komentə. Digərində 42-ni də komentə alın. Onlar bizə lazım deyil. Alın görək. Daşa verin, görə necə qaldı. Okey. İndi neyini? Write-ın özünə, yəni klasın özünə, yəni nöqtə write klasına write verin. Bu arada bu var, bu da imecə verilməli deyildi. İmecə left verilməməlidir. Left teginin özünə left verilməlidir. Left klasının özünə left verilməlidir. Write klasının özünə write verilməlidir. İmeci etkiliyir, hə? Xeyr, o left özü geçsə, zaten imeci də götürüb aparacaq da. Təsəvvür edin, bir dənə qutu var. Qutunun içərisində 10 dənə element yığmışam. Bu qutu, bir var bu qutunun içərisindəki bir-bir aparım. Bir də var ki, qutunu bir dəfəni götürüb aparım. Hansı daha optimal olar? Qutunu. Baxın, bu da 10 kimidir. Yəni, leftin içərisindəki imecilərə left deməkdənsə, alarıq buranı komentə, alın 28-ci komentə. O imeci silimdə. İmeci silməyin. İmecdən işimiz yoxdur. Yuxarıdan bir dənə left yazın. 24-cü sətirdən nöqtə left. Elə niyə eləyirsin? Nöqtə left. Okay. Nöqtə left. Açırsınız. Flat left. Bura flat left verirsiniz. Flat left. Flat left. Aşağıda 38-də də alırsınız komentə. 38-i. 30-ya, 30-u. Hə, bunu. 30-ı alırsınız komentə. Bir də nəticəni görək. Nəticəni görək. Bu getdi. İndi eyni şey right üçün deyin. Gedin, eyni şey right üçün deyin. Baxın, yuxarıda. Yəni, 33-də yazsınız. Nöqtə right, flat right. Bu elə bir götürəcək həm H3-ləri, həm imeci aparacaq sağa doğru. Baxın nəticəyə. Götürdü, getdi mi? Okey. İndi nə qaldı? İmecin, gedirsiniz indi imecə. Ölçü verməyibsiniz deyə, rəng verməyibsiniz deyə anlaya bilmirsiniz orada problem nədir. İndi 39-a da flat right. 39-dakın komentdən çıxardın. Nəticəyə baxın, elə çıxıb, bir-bir çıxartmaya ehtiyacı yoxdur. Necə çıxar, unutdum, necə çıxardırdım. Baxın görək. İmec getdi mi sağa doğru? Nəticəyə baxın. Okey, imec sağa doğru getdi, düzdür. İndi belə bir şeydir, gedin koda bir dən baxaq. Bu arada, yuxarıdan aşağıya doğru oxunduğuna görə kodlar bir məsələ var. Bu imecin yerini dəyişin.